Buradaydı. Belə oldu ki, verilişdən qabaq oxudular şeiri, dedilər sən Allah, nə qədər istəyən televiziyada vaxt ayırır, sən üçün bunu oxuma. Bağlayarlar kanalımızı. Yeni il dövrü olduğuna görə şeirin də adı belə oldu. Qarabağdan Azərbaycana yeni il məktubu. Hələ bir Qarabağ bizim kimi bir insana çevrilib, qoyub qabağına bir kağızı vərəqi bizə məktub yazır. Yəni bu tərəfə. Görək bizə nə yazır. Əvvəla hamıya məndən salam olsun. Yeni il bayramınız da haram olsun. Üzünüz ağ, canınız sağ dolanırsınız. Hərəviz bir işə məşğul, kef içində yaşayıb qurdalanırsınız. Ey işlə, işlət dolu yerlərdə gezib daldalanırsınız. Ayaq altında qalan mən, dikələnsiz. Kiçilib xırdalanan mən, yekələnsiz. Dağılıb parçalanan mən, dikilənsiz. Sizə mən göz dağı olmaqdan isə adi göz oldum. Dilinizdən neçə illərdir ki növbətçi söz oldum. Adıma gör nə qədər mahnı qoşublar. Mənim uğrumda şeirlə yarışıblar. Nə qədər arzu deyib boş danışıblar. Buna artıq alışıblar. Yoxluğumla barışıblar. Bu saraylar, uca evlər ki tikirsiz, ona cənnət deməyin. Hər qarış torpağı zər cənnətimiz məndə ilə. Papağa, şalvara, bilməm nəyə qeyrət deməyin. Yağı əllərdə qalan qeyrətimiz məndə ilə. De necə şad yaşayırsınız? Necə azad yaşayırsınız? Mən olarkən yada məxsus, necə mümkün ola bir can yarı azad, yarı məhbus? Əlim olsaydı əlimlə vuruşardım. Dilim olsaydı dilimlə vuruşardım. Nəyəsə cəhd eləyərdim, çalışardım. Daha üstümdə yağı rəqs eləməzdi, əzdi məni. Düşmən ayağı, dost sözü əzdi. Dünən axşam çağı köksümdə bitən bir gülü gördüm. O da ətrafda şəhid gülləri görmüş, elə qoxmuş ki, ləçəklər də büzülmüş. Elə bil ki, o da ölmüş. Səhərin incə mehində ləçəyi oynamalı ikən, çiçəyi bir gözəlin incə əlin oxşamalı ikən, gecə keçsin, səhər üstündə onun qanlı ayaqlar gezəcəklər. Başını süngü ilə, məsum uşaq başını əzən tək əzəcəklər. Əzilən gül, talanan yurt, dağılan köhnə hasarlar, sinə daşları oğurlanmış əsilzadə məzarlar. Eşidin və olun agah, onların da yaşamaq haqqı sizin boynunuzun haqqıdır billah. Sizi imdada çağırmaqdan usandım. Özümə yanmağa vaxt olmadı, mən sizdəki laqeydliyə yandım. Deyirəm son dəfə hər bir kəsə mənsiz vətən olmaz. Heç vaxtı vətənsiz vətən olmaz. Döyünən hər ürək, eşqimlə döyünsün. Öyünən, qoy məni azad eləsin, sonra öyünsün. Özümə sizləri mən bilmişəm övlad, məni mənsiz eləyib yad. Bəs edər qəlbimə çəkdüz bu qədər da. Yeni il məktubu yazdım sizə, imza Qarabağ. Ey vətənsiz vətəndaş, vətənin parçalanıb, Qarabağsız qalmışsan, ələyaqsız qalmışsan, yalanla sürünürsən, kafir qovluqlarında kağıza bürünürsən. Ey vətən, çox çətin ki, muradına çatasan. Vətən kimi bu xalqa bəlkə yaxşı atasan. Amma elə bil ki, bu uşaq səninki deyil.